Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi Qubada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində Fərhad Talıbov eləcə də Sübhan Salmanov və İlkin Üzayev aldıqları bədən xəsarətlərindən hadisə yerində ölüblər. Milli Az Qafqaz İnfoya istinadən ölən şəxslərin fotolarını təqdim edir. Qeyd edək ki, bugün saat 15:00 radələrində Quba-Xınalıq yolunun 3-cü kilometrliyində Quba rayon sakini Fərhad Talıbovun idarə etdiyi VAZ 2107 və Bakı şəhər sakini Nigar Məmmədovanın idarə etdiyi Infiniti markalı nəqliyyat vasitələri toqquşub. Nəticədə 3 nəfər vəfat edib, 2 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Məqaləyə dair fotomateriallar.